Rusiya Federasiyasının Rostov vilayətinin Aksay rayonunda yerləşən və azərbaycanlı iş adamına məxsus bazarların bağlanmasına qarşı yerli sahibkarlar etiraz aksiyası keçiriblər. Həmin ticarət mərkəzinin ərazisində ticarət köşkü sahibləri olan şəxslər hüquq mühafizə orqanları əməkdaşları tərəfindən ticarət sahələrinin faktiki olaraq ələ keçirilməsini iddia edirlər. Qeyd edək ki, 27 aprel tarixində Rusiyanın Rostov vilayətində güc strukturları azərbaycanlı biznesmen Rostov vilayətində fəaliyyət göstərən Azərbaycan diasporasının sədri Kərim Babayevə məxsus 4 nəhəng bazarda xüsusi əməliyyat keçirib. 5000-ə yaxın polis, Rosqvardiya döyüşçüləri, Rusiya FSB-sinin əməkdaşları vilayətin Aksay rayonunda biznesmenə məxsus Almaz, Klassik, Atlant və Avaşnoy ticarət mərkəzlərini mühasirəyə alıb yoxlama aparıblar. Kanal 13 yerli mətbuata istinadən xəbər verir ki, Kərim Babayevin adı Aksay rayonunun administrasiyasına 27 il ərzində başçılıq edən aprelin 17-sində həbs edilən Vitali Borzenko'nun cinayət işində keçir. Federal Təhlükəsizlik Xidməti Borzenko'nun dövlətə məxsus torpaq sahələrini dələduzluq yolu ilə ələ keçirilməsi, korrupsiya, vəzifə səlahiyyətlərindən sui istifadə etmək kimi ittihamlarla həbs edib. Borzenko'nun həbsindən bir gün sonra isə onun ortaqları Aksay rayon bazarının direktoru və Borzenko'nun bacısının həyat yoldaşı İvan Sitko, Kərim Babayevin oğulları Vadim və Eduard Babayevlərdə həbs olublar. Kərim Babayev isə həbsdən qaçaraq Azərbaycana nüfuzlu qohumlarının yanına üz tutub. Bildirək ki, həbs edilən Eduard Babayev 2010-2015-ci illərdə Rostov şəhər dumasının deputatı olub. O, Rusiyanın hakim partiyası Yedinaya Rossiyanı təmsil edib. Kərim Babayevin kiçik oğlu Vadim isə həvəskar futbol klubu Rosselmaşın prezidenti idi. İstintaq xidmətinin məlumatında həbs olunan Aksar rayon başçısı Vitali Borzenko uzun illərdir Kərim Babayevlə əlbir olaraq ona qanunsuz olaraq Aksay rayon torpaq fondundan torpaq sahələri ayırdığı, bununla da dövlətə 600 milyon rubldan çox ziyan vurulduğu, cinayət işində adı keçən Kərim Babayevin axtarışa verildiyi bildirilir.